Ağcabədə də oğurluq edən bir yeniyetmə saxlanılıb. Cari ilin fevral və mart aylarında bir qrup Ağcabəd rayon sakini rayon polis şöbəsinə ərizə ilə müraciət edərək onlara məxsus mağazalardan oğurluq olduğu barədə məlumat verib. Məlumatla əlaqədar Ağcabəd rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində oğurluğu törətməkdə şübhəli bilinən rayon sakini olan bir yeniyetmə saxlanılıb. Araşdırmalarla onun ayrı-ayrı vaxtlarda silsilə oğurluq etməklə vətəndaşlara 4000 manata yaxın maddi ziyan vurduğu müəyyən edilib. Oğurlanmış əşyaların bir qismi maddi sübut kimi götürülüb. Faktla bağlı araşdırma aparılır. Cabir Məmmədov, Şamxal Cəlloğlu, Səs TV, Ağcabədi.